Salam, di sini kabinedeyiz, fandağdayıq. Düz dağın zirvəsindəyik. Yo, Mirvan hanım canlı yayım deyil, çünki tutmur burada fit. Çəkib qoyacağam canlı yayım kimi Facebook-a. Aha. İndi istəyirəm ki, bax bizi tədbirimiz bu gəzintimizi təşkil edən Mirvan müəllimə söz vermiş mənə. Mən söz verdim. Bax istəyirəm ki, Mirvan müəllim danışsın. Mən təşkil elədim bunu, xəbər istəmişdi bu. Ən çox istəmişdi bu gəzinti. Bizim həmişə günlərimiz belə keçsin. Amin. Gözəl yerlər gəzək. Gələn il Bakuriyə gedək, Gürcüstana. İnşallah. Naçovku ilə Bakuriyə də gəzək. İnşallah. Qızlar, gəlin sözünüzü deyin. Çox super yerdir. Qəşəng biz gəzintiyə gəlmişik. Əla. Qəşəng burada qar yağır. Bu gün olsun. Qəşəng bundan daha da çoxlu qəşəng yerlərdə biz gəzək. Ürəyimiz də açılsın, sevinək həmişə. İnşallah. Bu zaman qızlarımız nişanlılarınla gəlsin. Evləşiklə olsunlar. Biz qocalar onlara baxaq. İki günümüz superdi. Əla istirahət elədi. Bu iki gün ən yadda qalan bir günümüz. Tur rəhbəri sağ olsun ki, bizi gətirdilər. Tur rəhbəri təşkil elədi. Bəli. Mən də demək istəyirəm ki, şəhərdən fərqli olaraq fərqli bir yerə gəldik. Fərqli bir havaya gəldik. Çox gözəl hava, çox gözəl. Təşəkkür edirəm. Həmişə gəzmək də olar. Sağ olsun, bir bari gəlmək. Sağ olsun. Gəl, danış səndə. Gəl, fikri denə. Necə nə danışım? Nigar. Maşın çıxış edilmək var. Mən dedim, həmişə gəzmək də olar. Amin, amin. Həmişə bir yerdə olar. Gəlməyəndən quduzlu gəlmədi, belə bir yerə, sıfır yerə. Gəlməyəndən quduzlu Xəzər televizorda var. Ay, kifayət mənə. Heç öyə şola mən sizi çəkməyim. Əlbəttə ki. Haradasınız? Biz sizi haralarda axtarırıq? Siz haralardasınız? Gəlirəm indi yanımıza. Özünüzün sözlərinizi xahiş edirəm, mənə deyin. Çox yaxşı istirahət elədik. Çox, çox qəşəng qardı, qəşəng yerdi. Abi biz çox qəşəngdir. Abi bir yoxa çıxırdınız. Bax bizə deyin. Biz hava qəbul eləyirik. Çox qəşəng, doğrudan da çox gözəldir, həqiqətən də. Allah kim gətirib onun canını sağır etsin, həqiqətən də təşkil edir. Amin, amin, əla. Təmiz hava uddur. Xoşbaxt eləsin, bizi belə gözəl işıqlandırırsan. Borcumdur və çox-çox sevə-sevə, çox sevdiyim insanlarla gəlmişəm. Mənə xoşdur, həqiqətən xoşdur. Həqiqətən çox xoşdur. Mən də sizi çox istəyirəm. İnşallah o gün olsun, bundan da gözəl yerlərə gedək. Göz yerdən bir var, mənim turumuz şəhərdən kənar olacaq. Gürcüstan. İnşallah. Gəlmək istəyən buyursun. Bir dənə xəbərimiz var.